Ay səni Cavid Qurbanov. Deməli əzizlərim, indi mənə bir məlumat daxil oldu və bu məlumatı sizlərlə paylaşıram. Hər biriniz bilirsiniz ki, Cavid Qurbanov paşa evlərlə qohum olmaqdan ötəri öz həyat yoldaşını zəhərləyərək öldürübdür. İndi Cavid Qurbanov Mehriban Paşayevanın dost doğma bibisi qızı Ədibə Paşayevanın qızı Leyla Qasımova ilə evlənibdir. Bəli, bu yaxınlarda Cavid Qurbanovun bilirsiniz, dəmir yolları qapalı səhmdər cəmiyyətindən, vəsvəsindən azad olundu. Orada milyonlarla, yox milyardlarla dəyərində dövlət vəsaitini mənimsədi. Buna baxmayaraq, Mehriban Paşayevanın qohumu olduğu üçün onu daha da yüksək vəsliyə göndərdilər. Bu işin digər tərəfi. Əsas məsələ bilirsiniz nədir? Cavid Qurbanov bu yaxınlarda məhz Leyla Qasımova həyat yoldaşı Viyana'da yaşayır. Özünüz bilirsiniz ki, Cavid Qurbanov Bakıda, həyat yoldaşı isə Viyana'dadır. Cavid Qurbanovun vasitəsilə milyonlar, milyardlar məhz Viyana'ya, Leyla Qasımovaya gedir. Və Cavid Qurbanov yay tətilinə çıxdı. Adı yay tətilidir. Gedib həyat yoldaşının yanına. Orada bilirsiniz nə baş verib. Orada Cavid Qurbanov düz 3 günlük aradan çıxıbdır. Hara gedibdi? Bu yaxınlarda Türkiyədə Bayram Nurlunun toyu oldu. Bax, bahalı maşınlar, toy, karvanlar. Və bilirsiniz ki, əvvəllər Cavid Qurbanov deyilənə görə məhz Bayram Nurlu ilə eşq yaşayıbdır. Və son gecəsini Bayram Nurlu ilə keçirməkdən ötəri Viyana'dan gedir Türkiyə, Türkiyədən geri dönür. İnformator andaman edir ki, əgər mənim məlumatım yalanmısa yoxlasınlar. Lap paşa evlər yoxlasın. Görsünlər ki, Viyana'dan Türkiyə, Türkiyədən Viyana'ya geriyə dönüş olub, yoxsa yox. 3 günlük. Bəli, Cavid Qurbanov gedib Türkiyə, Bayram Nurlunun toyundan qabaq 2 gün oynan gün keçirdib. Vidalaşıblar. Bəli, bax ölkəni belə insanlar idarə edir. Öz həyat yoldaşını öldürüb, gedib paşa evlərdən deməli bir qız alıbdı, üçüncü, dördüncü əl. Onu da aldadır kimlə? Bayram Nurlu ilə. Bir zəhmət bu videonu bəyənin və paylaşın. Mağara Media kanalına abunə olun. Burada ancaq həqiqətləri işləyəcəksiniz. Və Cavid Qurbanova isə deyirəm ki, sən özünü kəlbəcərlərin güya axsaqqalı hesab edirsən. Sən heç amsaqqal da deyirsən.